bir vətən evladı, bir vətən qızı, düşmənlər əlində təklənib isə, bir məğrur dədəni kimsəsiz görüb, bir gədə üstünə kəkələnibsə, demək bu vətənin vətəndaşları yersiz üstündə yaraq gəzdirə, artıq başında papaq gəzdirə, Allah! Allah, görünməmiş möcüzə göstər, qaldır bir anlığa qanı məzardan. Ölü ilə dirini üzə göstər, tarsın yatanın canı məzardan, ixtiyar vaxtında, qoca yaşında, qəlyan damağında, papağın başında, qoy görsün, şuşası nə günə düşür, ellər təmaşası nə günə düşür.